Həyatımın heç bir çətin vaxtında heç kimin məni çiynində daşımasını gözləmədim. Heç kimdən qeyri-adi şeylər istəmədim. Halbuki hər şey bir təbəssüm və ya qorxma mən varam cümləsi qədər sadə idi. Dəyər verdiyim heç kimi çətin gözləntilərlə yormadım. İncidiyim hər hekayənin sonunda qarşı tərəf mən sənə nə etdim ki, deyərək həmişə özünü müdafiə etdi. Amma başa düşmədilər ki, biri üçün heç nə etməmək, ona pislik etməklə eyni şeydir. İnsan ya da adamın pisliyi ilə deyil, özü üçün yaxın olan insanların laqeydliyi ilə inciyir. Təəssüf ki, anlamadılar.